bu dünyaya gelen günler, saadet bakıp geçirgenler, çekir dünyanın çilesin yüreğinde, hezin hezin gizlice bir kadın ağlayı. Sen yatmamıştın. Köşen. Hey. Bana bak canım. Ne yap sana? Kim eleyip buna? Ha? Davut eleyip buna ha? Davut'dan gelmişsin sen. Ben kaçtım. Yok yok yok, hiç ne olmayıp, hiç ne, ona hiç ne eylemeyip. Hiç ne olmayıp ona. Ne zaman hiç ne olmayıp? Görmürsen onun ne günleri, ha? Ben Davut'u öldürerim, öldürerim. Turan, Turan, gitme, gitme, karışma. Öz aileler, özleri bilirler, sen karışma. Ne karışmayı? Ne karışmayı? O kim nakı benim bacıma el kaldırsın, ha? Sen saran dövüp öldürdün, kimse karışabildi. Öldürürdün kızı. Gitme Turan. Ay kız, denen de denen, günahın hamısı Gülşen'dedir. De. Yıkılır. Gülşen, hiç kime bakma, bana bak, bana bak, benim gözüm içine bak. Gülşen. Korkma hiç neden. Davut eliyse denem bana. Gidip bu dayı onunla danışacağım. Ama benim yüzümde. De, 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 de. Tural, narahat olma. Günah bende oldu. Davut'tan icazesiz hareket etmişim. Hah, eşittin indi. Rahat oldun. Götür arabamı, çık otağıma. Mama. Ben Gülşen'den teş kalmak isterim. İndi Davut da gelecek. Çık dedim Tural. Tural, gel gidelim biz. Gelin. Gülşen. İstiyorsan sen bana. Yok Tural. Anam düz değil. Siz çıkın. Neyim Gülşen? Mecbur idim. Mecbur idim ben bana. Neyim kızım? Ben bilirim. Günahım çok mendedi. Ben sizin üstünüzde çok ezmişim. Koymamışım eziyet çekesiz. Şimdi başımıza vurursan ne diyeyim? Yok, yok ana kurban. Niye vurulmak başımıza? Yani diyorum ki aileni kadın saklama aldı. Bak gözüm kabağında ben. Görürsen ne eziyetler çekmişim. Hele de çekirim. Dövülmüşüm, söylülmüşüm. Size göre. Size göre dözmüşüm. Ben de çalıştım. Ama olmurdu. Olacak ben babam. Sen benim kızımsın. Olacak. Dözeceksin. Mecbursan. Güya ben başka yere gitsem danışmayacaklar. Hare gitsem. Harı geçsem bəxtim özümləndi. Hər dəfə nəsə olanda deyirəm bu sonuncudur. Bundan sonra hər şey yaxşı olacaq. Amma heç nə düzəlmir. Mənim həyatımda heç nə düzəlmir. Uşaqlıqdan beləyəm. Uşaqlıqdan əzab, əziyyət içində böyümüşəm. Atam rəhmətə getdi. Anam bizi zülümlə böyütdü.
bizi oxuda bilmədi. Hərdən fikirləşirəm, bəlkə oxumuş olsaydım. Əlimdə bir sənətim olsaydı bu qədər əziyyət çəkməzdim. Nərgiz, mən də uşaq vaxtından çox əziyyət çəkmişəm. Kənardan baxanda hər şey əla görünüb. Amma heç də elə olmayıb. Çox əziyyətlər çəkmişəm. Eyni sənin kimi. Mənim çəkdiyim əziyyəti heç kəs çəkə bilməz. Nərgiz, bəs də əziyyət çəkdim. Sən də insansan, qadınsan. Sənin də xoşbəxt olmağa haqqın var. Nə vaxta qədər belə dərd çəkəcəksən, hə? Hər dəfə sənə baxanda ürəyim parçalanır. Anam da çox deyinir, bilirəm. Lazım olarsa mən onu apararam, özüm baxaram, saxlayaram. Amma daha sənin əziyyət çəkməyi istəmirəm, Nərgiz. Bir dəqiqə, sənə danışırsan. Mayra xala heç vaxt mənə yük olmayıb. O da qadındı, o da anadı. Bu yaşında onu itirib. Mən ömrümün sonuna qədər ona baxaram. Ömrümün sonuna qədər. Ona baxmaq mənə əzab deyil. Bilirəm, Nərgiz, bilirəm ki, baxarsan. Amma qaynanadır. Nə qədər olmasa da, bilirəm ki, ana qədər yaxın deyil. Mən özüm onu apararam, baxaram. Amma səndən bircə xahişim var. Anamı razı sal. Anamı razı sal, bu evi satsın, pulunu bölək çıxıb gedək. Bax, bugün sabah da sənan gələcək. Sən də öz balalarımla ayrı yaşa, mən də öz qızımla. Nə deyirsən, hə, Nərgiz? Keç. Dur, yedirəyim. Gülşən, dur demirəm sənə. Gülşən, ana qurban. Nə danışmışdıq biz? Dur mənim balam, ağıllı qızım. Ərindən çıxın gedinən bizə. Mən sənə getməyəcəm. Gülşən! Nədir? Hə? İndi də əlimi qolunu bağlayacaqsan? Hə? Hə, dələ də. De də, de də, öldürərəm səni. Gül. Bəsdir, Datrol. Özün görmədin ki, Gülşəndə də heç nə yoxdur. Körsən ayrısın, hə? Görmürsən yazığın sifəti, necə heç nə yoxdur? O kimdir də, kimdir mənim bacıma əl qaldırsın? Şərəfsiz. Yoldaşıdır, Datrol. O istəsə bağışlayar, heç kim heç ədəyə bilməz. Qələt edir o, yoldaşı olur. Yoldaşıdır, gənə əl qaldırsın ona, hə? Mən gör onu nə görə qoyacam? Əl çağı gör, mən... Çox, bibim dedi ki, qarışmıyor. Onsuz da mənim onunla problemim var idi. Mən o problemi həll eləməliyəm. Çəkil görüm. Çox, bizim qarışmağımız düzgün deyil. Onlar ailədirlər. Ailə nədir, Ayaks? Ailə nədir? Çəkil görüm. Çox. Çıxmırsan buradan. Şu qabağıma da. Davut, Davut, belə olmaz. Sən qarışma. Davut, eləmək. Əli çəkəməsin. Davut! Nəhayət uşaq. Ay qız, ay qız, deyirəm sən nə tər adamsan. Qırğın deyə qırğın orada, uzanmısan burada, mən edirəm bu otaqda neyiniz? Sən nə tər adamsan, mən başa düşə bilmirəm. Arzu, əl çək. Nə çək, nə Arzu? As, o uşaq sənin də qardaşın balasıdır da, görürsən özü də öldürür. Bir get, bibi sən də qulağı, qucağı bir az sakitləşdir də.
Arzu görəsən elə bir gün olacaq ki, mən ayılım o günə. Bax, həmin gün sən deyinməyəsən, var elə bir gün? Var. Ərə get, olsun həmin gün. Sakitliyə olsun, mənim də başım dincəlsin sənin əlindən. Amma bu xəsiyyətlə çətin səni iki gündən artıq saxlasınlar. Qaydar, ceylər təzdən bıraq. Belə təmbəllik də arvad olar. Danışıram, danışıram elə. Fikrimdə ancaq Gülşən deyə. Görürsün, David qeyb gətirə biləcək onu. Mən nə bilmə, məndən niyə soruşursan? Mən uşağa baxmayacam. Başa düşdün, ortamdan çatlayıram, əsəbimdən partlayıram. Baxmayacam mən uşağa. Oh. Bunu Davuda gedib hər şeyi ucuna qoymazdan əvvəl fikirləşərdin də. Nə qışqırırsan, ey burada? Az! Elə bil ki, Gülşən sənə görə gedib, ey. Sən gedib anasının ucuna qoymuşsan davanı. O da gəldi, anası özünü göstərdi. Bu da dedi ki, mən getsəm, anam dağ kimi yanımda dalımda. Ona görə gedib də. Mənə görə gedməyib, sənə görə gedib. Nə yaxşı ki, mən işləyirəm, Arzu. Valla. Xanımdır da bu xanım. İşləyir. Nə demək istəyirəm, demək istəyirəm, mən çox danışıram. Yox, qələt eləyərəm. Mən heç elə söz deyərəm sənə. Sən yazdığın səs çıxır heç. Buna baxıram. Gedirəm mən çimliyə. Ay xanım. Çay da dəmliyim sənəcüm, hə? Pis olmaz. Qudurumu sənə isən, qudurumu sən. Ona görə belə deyirsən. Ay Allah, bu yerdə durdu. Nə olar, nə olar 3-4 saat yatsa, nə olar 3-4 saat yatsa sən. Ay Allah, öldüm hemen, uşa ben barbağına. Əsən, mən bacımam. Bax, bax, bax! Tırax, bax, bax! Sən evdə qorur, ciddi! Tırax! Tırax, bəsdir! Bacımam, bax, sən sən! Gücü onsuz sınır, sən əncə çıxmaz! Həlqə verirəm, öz arvadını özüm bilərəm! Sən suyu kəsən, qoltuq! Nə inirsən? Çıx, get burdan! Tırax, bəsdir, ayırdın! Gücü sənə atınız dəmə deyirəm, düş qabağıma! Getmirəm! Əlvə bırax! Eləmə! Düş qabağıma deyirəm! Deyirəm, bacımdan əlvə bırax! Al, bu da bacım. Davud. Qutardı Gülşən. Qutardı. Davud yox, Davud! Davud, dayan! Davud! Davud, Davud, gəl otur danışaq. Davud, eşitmirsən məni? Sən Turala niyə fikir verirsən? Onlar da səyirəm, yəni. Yaxşı, çəkmirəm, qələt eləyir Tural. Amma bir dəqiqən üçün ailəni dağıtmazdan axı. Gəlməmişdin bizə, hə? Qızı aparmaq istəmirdin, hə? Götür də bu da sənə qızın. Qutardı və salam. Sakit ol, sakit ol. Yaxşı, yaxşı. Qutardı, getdi. Sən nə düşünsən onun arxasınca, hə? Əbə, düşüb ayaqlarına yalvarardın ki, qurban olum qızımı apar, hə? Tural, sən neynədin? Mən sənə nə demişdim? Dedim, düşmə aşağı. Niyə gəlib ailəmi qatırsan bir-birinə? Mənə tək qarışma. Bacım deyil mənim. Getmək istəmir də bu adam. Sənə də ayıb olsun Gülşən. Əlimi hamın yanında hörmətsiz elədin. Deyə çıxdı, getdi. Dur, qalx otağa. Ged otaqda gözlə, gəlirəm. Söhbət eləyəcəm sənlə. Mama, bax, yenə deyirəm sənə. Eşidən biləm ki, o mənim bacıma yenə əl qaldırım. Yenə gedəcəm onun yanına. Lazım olsa öldürəcəm onu. Tural, bəsdir. Sən arvadımı döyməmsən, hə? Döyüb öldürdün, nə qızı gücünə aldıq əlindən. Qarışa bildin sən ailəbə. Boşadın, attın, görsən ailə dağıtmaq asan deyil. Mənim ailəmdən o gizi bir tutma, onun başı xarabdır. Görsən düzəməlisən. İndi mən onları necə barışdıracam, hə? Necə barışdırım? Buna bax, buna bax. Çox bax, qızı gör üstümü nə günə qoyduyə. Yiyir, doymaq bilmir. Buna bax, ləkə qalıcı indi burda, indi qüsur üstümə. İndi görür, nəyim var burda. Yox, heç nə qalmayıb, təmiz paltar da qalmayıb, yəm uşağın əlindən. Bu samayən nəyə var? Bu nədir? Bu nədir belə? Bu nədir? Ay Allah, mən nə edəcəm, hə? Mən nə edəcəm, mən?
Mən dərdimi kimə deyim, mən dərdimi kimə deyim, mən kimə yalvarsın, mən nə edəcəm? Gülşen, ayağı fikirleşme. Erin de çıktı gitti. Atova ne diyeceğim onu fikirleş. Nece izah edeceğim ona? Her şey olduğu kimi deyik. Onsuz da her şeyi gizledirsen de atamdan. Delisin sen. Deyim yazgın ürək partlasın. Az derdi var. Anası da yıxılıb qalıb böğrü üstü orada yanında. Yaxşı o da hiç kime hiç ne deme. Ben tek çekerim her şeyi. Elbette demeyeceğim. Sen de Erin'le barışacaksın. Ne barışma? Ne danışırsan? Görmedin özüme koydu gitti de. Ne istiyorsan? Ay kız kefinden gitmedi ki. Əsəbindən getdi de. Dilin diyandı ki senin. Kardeşin geldi qatdı aləmi. Dilvi kısa elə biraz. İndi bu dəqiqə Zöhrə zəng eləyəcək. Ne diyeceğim? Fürsətdi de. Çıxdı getdi. Her şey bitti. Hmm. Kefdə səni. Asantda xayla dağıtmaq. Başın xarabdır sənin. Hə, cəmaat da desin ki Natiqin kızı gündə birer dəyişir. Xoşun gələr. Cəhənnəmə desinler. Sən deli hamını fikirləşirsən. Bəs mən? Ay kız, ben sana dedim, razı olmadın. Sonra geldin dedin ki, ana razıyam. Ben de verdim. Başka neyini yerdim? Ha? Bilirsen Gülşen ne var? Ben cemaati özüme güldürebilmerem. Hiç kesi sevindirebilmerem. Eşittin beni. Ne yazılıb burada? Hiç de başa düşmedim. Nasıl analiz cevabını oxuşur, ha? Neyse. Sənə kim icazı verib mənim əşyaları məni vursan, hə? Kim icazı verib sənə? Az sənin əşyaların kimə lazımdır sənə əşyaların? Kofta götürəcəkdin də üstümə atıb. Götürmə də götürmə, əl vurma. Mənim əşyalarıma, mənim paltalarıma əl vurma. Hay at onunla, o nədir elə? Bək-bək gizlətmisən orada, nədir o? Nəyi bək-bək gizlətmişəm? Sənə deyirəm mənim əşyalarıma əl vurma. Nə bək-bək gizlətmisən, nə? Yedim elə sənin əşyalarımı, çox mənə lazımdır sənin əşyaların. Bilirsən ki, ən zəhləm getdiyim şeydir ki, mənim əşyalarıma əl vuranda, mənim nəyimizə icazəsiz götürəndə. Eləmə də bunu. Pah! Buna bax, səsin özümü xoş gəldi, bana sənə deyəsən. Çıx bayrağı, Arzu, çıx, əynimi dəyişəcəm, çıx. Azdavı durum. Ayalıq gəldilər. Görürsün Gülşəni də gətirib. Bilmirəm, Arzu, çıx. Ayalıq, ayalıq, qurbanım, onlar Gülşəni də gətirirdi. Gülşəni də gətirirdi, her sözü görürsen de aile bu kalsın. Az ne aile? Dolamsan beni, aile koyduz kalsın. Busuz da, süz busuz da. Adam dörsüz ki, sizden bir karabada adam yaşıyor. Ay babam, sen uşağım uşağı sözünün yaşı oturup durursan. Arabada koyup gelsen orada. Kimdi o? Anlasa söz demirey ona. Üstüme atlanır diye. Elzad atır bana, küçük senin. Yaxşı da qurbanım da geçtirmə gelen. Git yat dincel biraz. Səhər danışarım. Danışma qutardı. Danışma qutardı. Gülşen ben kurtardım. Bir de bu eve gelmeyecek. Yok yok yok. Olmadı ki dayı. Ay mama. Ay mama ne deyir bu? Bunlar boşanacak ya. Aşkım sen ne istiyorsun indi? Bir tane ucuz ölüm. Vessala. Allah eləməsin ay mama. Ay, Allah eləməsin. Necə onu Gülşen bu eve gelmeyecek? Aa. Onda neyini indi? Təzə qız axtaraq bunun için. Ne diyor? Oh hey, aidasız hayat lezzet eriyor da, lezzet eriyor. Yoksa sen göz açılmamış gel adam başın üstüne molla kimi kestirir. Böyle yakışıdır. Diyorum birden kaydı veriyor. Kaydısın da. O kaydına kim ben eve gideceğim. Evleneceğim, evden çıkıp gideceğim. Ay bu... Gülzar niye evlenme hakkında bir söz demir ama? Ha? Diyelim bir turnaş kamazan fırın görüm. Ne kadar, ne terdi?
dayan iyi yadımdan çıxıb. Onun nömrəsi məndə yoxdur axı. Bəlkə Nərgizə zəng eləyim. Nərgizin də nömrəsi yoxdur. Ben ağarım ben. Onda Məzahirə zəng eləyim. Mahirə xalaya. Dayan görüm. Məzahirin adını yazmışam. Alo. Boy, bu kimdir? Siz kimsiniz? Mən Durnayım. Sən kimsən? Durna, sənsən. Mənim ey Aydın. Tanıdın? Hansı Aydın? O buraya elən Səy mi? Bu, ay Durna, sən niyə olurum ki? Nə var, nəyə zəng vurursan, ha? Qara pisipsə öydə yoxdur. Sarı pisipsə də öydə yoxdur. Mənim də yoxdur öydə, mən də yoxam. Sən də yoxsan? Yox, yoxam öydə. Nə pis olduk? Niyə pis olur ki? Nəsə söz deyəcəydin? Hə, istəyirdim söz deyəm ona. Ondan xoşum gəlir. Heç də olmaz, daha yoxdur, sonrası nə deyərəm? Yox, ey, dayan, dayan. Meramda nə Durna? Nə deyəsən, dinəm. Bəy, Durna. Sən? Yeminim. Hey, nəsə deyəcəydin, de görüm. Bəy, sən hardan işittin? Nə tədi yanı hardan işittim, özün demədim mi? Yoxsa alayırdın mı məni? Ha, yox, nə danışsan? Mənim nənə kimi ağzımdan yalan söz çıxmıyor be. Özü də pis çıxmasın. Cəmaat düz söz danışmağı məndən öyrənir. As, kimlə danışırsan? As, sən nənəmə kimlə danışırsan? As, ver bura görmüz. Ağzını qayırsan. Alo! Durna, nə oldu səsinə? Soyuq dəydi sənə? Zəhirmar səsinə nə oldu? Soyuq belə sənin canına dəysin. Nə var zəng eləmisən? Mahirə xala, sənsən, nətərsən? Keyfin alın, dirsəkli varın, karbüratörün, svet çalarıq. Nə var, nə yox? Adı sənə nə var, nətərəm? Azar nətərəm, zəhirmar nətərəm. Adı, səni mən burada iti qovan kimi qovmadım, hə? İndi niyə zəng eləməyə başlamısan, hə? Nə istəyirsən? Əgər bir də bura zəng eləsən, başımı bir oynatarım ki, heç anam da səni tanımaz. Bildin? Ay, mənə ayırsan. Nə arsız adamsan sən. Sən niyə hirsən, yersən? Sağımı zəng eləyir, mağa zəng eləyir, paxıl. Asıl səni dolayır, ay sən. Dolayırsan, niyə sən də ona inanırsan? Amma niyə elə deyirsən? Deyim, şiir deyirdim o. Abala. Şeirə, qəzələ qulaq asmaq istəyirsən, aç YouTube-ı, orada klasika, Nizami, Füzuli, qulaq as Feyziya Bolginə. Yoxsa bunun qotur şeirlərinin nəyinə qulaq asırsan? O YouTube-dakılara ayma, rəhmətli ərinin şəkilini qoy, özün qulaq as. Mən istəmirəm. Buna bax. Hey, kim sənin qız başıma? Yenə Nizami Gəncəviyə qulaq assaydı, deyərdim ki, hə. Yeri soğuk bu fəndi. Ses güydü mü var? Ne diyeyim ben hemen? Ne diyeyim ben bunlara? Ay Allah. Oh. Anam adımı say. Yattım ki. Sabah xeyir. Sabah tısı. Ay mama, danıştım Davud'la. Atlayan da bir de, dedim danışacağım da. Qobir oyansın da, özünə gəlsin də, uşaq. Ay, mama yatıb ki, oyansın. Səhərə qədər gedim otağına, o tərəfə, bu tərəfə, o tərəfə, bu tərəfə. Uşaq qorxumdan qucağımda saxlamışam, səhərə qədər yatmamışam mən də. Ki, birdən səs çıxar, qırğın düşər. Mən yatmışam, elə, elə yatmışdım ki. Qoydus ki, mən də işlirdim də səsləri. Gedirdi, gəlirdi, gedirdi, gəlirdi, oturmadı ki aşağı. Uzudin, yem o deyanmısan, hə, getdi, elə tutqo gətsin də, qızı. Az gözlər adamdır be, Olub, sən nə diyor? Aslıya tapışırmışam, demişəm ki, qızı qoyma orada, qoyma qalsın. İt bir dənə küçüyünə yiyə dura bilmir də bu arvatda. Amma inanırsan, səhərə qədər yatmamışam, fikirləşmişəm ki, görəm başqa kimin qızı var ki, alıb gətirək. Az desən, sən yuxu vurub başıma ya. Nə qızı, nə danışsan sən, dəlisən? Qız, biz nə edin ya, ay mama? At birinin xatasından təzə qutarmışıq, Qız nədir? Qız elə tökülüb qalıb küçədə, gediyox cinan. Allah, gəl bu Fatimə, özüm şirib düşürürdü, uşağa baxırdı, Davudun qabağında özü diyanırdı. İndi Davud gümrüğünü bizə vuracaqdı, ha?
Sən Allah qurban olun, nə olur, get o Davudu dirə tut, o qızı gətirsin. Mən daha öldüm bu uşağa baxmaqda. Yaxşıdır, yaxşı danışaram indi. Sən get yeməkdən zətdən hazırla, bir çay da tündür, içsin özünə gəlsin, görün nə gəlir başımıza. Sən Allah qurban olun, onu dirə tut, yaxşı. Az daha yeri də. Deyəcəksən. Bu da bücük işdir ya. Qalmışım dəli əlində. Nə Zöhrə zəng eləməyib, nə də Davud. Mənim gözəl qızım. Dünən də dalaşdım səndən. Sonra çox peşman oldum. Sən də baxdın, gətirmədi mən bunu. Nələr gəldi başıma. Ananın baxdı qıza yazılır deyilir, düzdür. Mən nə gün gördüm ki? Sabah xeyir, mənim gözəl balam. Nəsə deyirdin? Yox, sənə baxırdım. Çoxdan da səni görmürəm, bax. Dedim, doyunca bax. Qalx, yavaş, yavaş. Qalxa bilmirəm. Qalxa bilmirsən, qalxma. Uzan, dincəl. Uzan. Gəl qiynəyini və oturaq danışaq. Nə danışacaq? Davud zəng eləməyib? Yox. Nə Davud, nə Zöhrə, heç bir zəng eləməyib. Bugün gözləyəcəm. Zəng eləməsələr, özüm zəng eləyəcəm onlara. Eləməyəcəksin. Gülşən. Bax, dünən də dalaşdıq. Sonra peşman oldum. Bir sözü mənə 100 dəfə dedirtmə. Yat, dincəli. Yaxşı. Sonra danışarıq. Sabahın xeyir, Davud. Xeyir, qoydu çıxanlı qalsın. Əsəblə yat, əsəblə dur. Evdə öyrə elə bir xarabaxanlar bıraq. İşdən nə günə, niyə oğlum? Mənim anam rəhmətli həmişə bir söz deyərdi. Deyərdi ki, bu günüvi xoş üzlə açqınan, hamıya xoş rəftar eləqinən. İndi onda evin də bərəkətdə olur, işin də avanda olur. Belə demişdi, anam rəhmətli ki, şeydi. Eşdirsən mən Davud. Mən qara gödəkçəm var, qaşonka ilə bilmirsən. Orada olar da, deyəm mən gəlin verim sənə. Lazımdır, vaxtında eləmək lazımdır. Görsən, arvad bir gün yoxdur, evin səliqəsi də yoxdur. Davud. Deyirəm, bəlkə... Amma yaxşı da, bəs də. Bu nədir? O nə qasıb Gülşənə? Sən də gizlədimsən ki, mən görməyəm. Tut tərəfə sən də. Sən o gənə deyim, dedim, itir onu. İtir qız. Hər şeydir. Həm arvadım evdən qaçıb. Özü pəncərədə, külü mənim başıma. Sən nə deyirsən, get gətir onu. Qapıdan qaça bilmədi də. Oturmuşdum aşağıda. Şeydir, qaça bilməzdi axı. Qorxdu qapıdı.
Az hiç çağırmasın. Sen de bilmişsin ne açısın. Cehennem olsun. Gitsin atasını, tıkar arabasına. Mənəl arvad lazımdır. Kurban olarım da. Hava yaxşı bəs. Can. Sabahın xeyir gibi. Sabahın xeyir. Haradasız Ayvala? Ha? Bak sen Nermin Pervanə, haradasız? Yatmışsınız orada. Bir səhər görmədim ki, gəlib əl yetirəsiniz, bir iş görəsiniz mətbəxtdə, stolu hazırlayasınız. Hər şeyi mən eləməliyəm, siz nəyə lazımsınız? Gəldim də, Bibi. Bibi, sən danışdın, soruşdun Nərmindən. Nərmindən nəyi? Dünən dediyimi, dedim ki, sənə Turalla Nərmin nəsə danışırdılar. Ay Sara, dünəndən o qədər şey olub, heç nə yadımda qalmayıb. Nə olub ki, nə məsələdir? Bibi, mən də bilmirəm. Nərminlə Tural aralarında nəsə danışırdılar. Mən eşitdim ki, Nərmin Turala dedi, onsuz da hamı hər şeyi biləcək. Necə yəni hamı hər şeyi biləcək, nəyi biləcək? Bilmirəm də, amma onu bilirəm ki, aralarında nəsə gizlədirlər. Sən Turaldan heç nə soruşmadın? Soruşdum, amma dedi sənliyi deyil. Sonra Nərmindən də soruşmaq istədim. O da heç nə demədi. Valla, qarışdırdım ya. 50 dənə fikir var ya beynimdə. Bilmirəm, nə söhbət eləyiblər, nə məsələdir bilmirəm. Yaxşı, de görüm nə olub da, nə danışırdılar? Heç ucundan qulağından eşitmədin? Yox, Bibi, heç nə eşitmədim. Sonra dünən axşam da Tural gəldi. Dedi, yerimdə yatacağım. Bilmirəm, nəsə iki gündə Tural dəyişib. Ha, yerində, otağında yatmağa yaxşı. O başqa. Gəldi, onsuz da üzünü çevirib yatdı. Davuddan da əsəbləşmişdilər onsuz da. Hə, problem əskiyə olmur bizim evimizdə. Turaldı da, aləmi qatdı bir-birinə. Gül kimi gəlmiş də qızı götürüb aparacaqdı. Nəysə, soruşaram, öyrənərəm sana. Bəs indi dəqiq danışacaqsan da Nərmindən, hə, soruşacaqsan? Hə də Sara, danışacağım, öyrənəcəm, narahat olma. İndi gedib danışacağım. Yedin yemeği. Nurşcan, Nurşcan. Oğlum şimdi bu növbədə qalın. Götürürüm anamı götürür, aparım özümünü. Baş üstə. Bir də, Davud, Davud, bir də belə mama yanında otur, beş dağı sözüm varsa. Bir də otur, sözüm varsa. Qubanım, bir kəlmə söz deyəcəm sənə. Şey de. Deyirəm. Amma sözümü kesmə, yaxşı. Yaxşı, deyirəm, nə deyirsən? Davud, qubanım sənə. Biləmi, çavansan, bəzən hisslənirsən, özü ələ alı bilmirsən. Amma sonra biraz mənim yaşıma çatanda dizi obrucaysan ki, vay, gerək mən bunu belə eləməyəydim. Gerək hirslənməyəydim, ürəyimə salmayəydim. Qarq sözünün canı de. Aşı için sözümün canı odur ki, ailəndən bərk yapış, qoyma dağılsın. Başladın yenə. Valla, valla, indi o şey kimdir ki, onun qərdişi, hə? Uşaq, uşaq, sən ona görə əsəbləşirsən bu qədər, ona görə sən ailən dağılmalıdır, hə? Qoyaram heç. Az bir nəvəm odur. Gəlini deyirsən. Gəlini göynə gedir, deyirin, anasını görmüş, itirmiş dəsin. Mənə deyir, gəlmirəm, gedmirəm sənə. O da qələt eləyir. Az qalmışdı, vurum, öldürüm onu. O da qoy gəlsin evə, onun buynuzunu elə burum ki mən. Elə sındırım ki, otursun evdə, yox bir, onu mənə həvalə elə. Bu, Anova, arxayın ol günün, ipini kimi olacaq. Nə eləyər bunda? Qoy gəlsin də evə də, qoy gəlsin. Sağ ol, nağıl danışmayayım, nağıl danışma, sən ol. Burada et da, qoymazdın da yerməyə. Böyülü eləyərdin də, bir yiyəli eləyərdin də. Üzümü oyna çevirən kimi bir dam çıxardırsınız da. Ya mən arvada evin içində qoyub gelmişəm, gəlib görürəm, yox da belə şey olar, hə? İmkan verməzdin də yerməyə. Düzdürsün də, günah məndə oldu. Gedmişdim də, dalcı dava elədim, çıxdım oradan. Mən gedərəm bir də o qapıya. Sən üç geysən qapıya, özüm gedəcəyəm. Bir dən sən mənə deyinə ki, ayana, git tut gəlinin, qolundan getir evə. Sən də otur, qıraqdan tamaşa elə. Mən bunu eləyim, sən də bax, yaxşı?
Mən de sənə görə deyirəm də. Ailə dağıtmaq asandır be, hə? Bu sənin ikinci dəfən deyə. Uşağın da balaca. Kim baxıcı ona? Kız uşağı deyə. Kız uşağına ana lazımdır, ya ana. Bir düşün də, bir fikirləş də. Gəlin də pis gəlin də örval. Biraz dik başdı. Evdə ana söyletməyib. Evlərə gedəndə necə olmaq lazımdır? Biz öyrədərik. İndi uşağa da baxmaq lazımdır axı. Şey, Arzu, bir dəfə baxıl, bir dəfə gedir üzün çövür o tərəfə. Səmayədə işdə. Mənim də canım var uşağa baxım. Hövsələ var məndə bundan sonra uşağa baxmağa. Gələcək uşağına da baxacaq, sənə də qulluq eləyəcək. Valla, mən onunla necə rəftar eləmək lazımdır öyrədəcəyəm. İpi kimi olacaq, arxayın olacaq. Yaxşı, onda bunu yedi getir. Baş üstə, qurban olaram, baş üstə. Yaxşı, gedirəm işə qalsam, sənə xəbər eləyəcəm. Hə, can, yaxşı. Amma bəlkə qalma. Hə, yaxşı, qurban olum. Sağ salama, özünə muğayət ol. Yaxşı oldu. Belə. Nərimin! Eşitmirsən, səni çağırdım, karsan. Səhər yeməyə hazıra deyəcəksən, halım yoxdur, yorğunam mən. Düz əməlli otur, sözüm var sənə. Düz əməlli otur, ayağımız aşağı. Harada otururam, qovursuz ev. Denən görüm, nə olub yenə? Turalla nə danışırdınız? Dünən söhbət eləmişsiniz, Sara gələndə diyanmışsınız, heç nə deməmişsiniz qıza. Nə olub, nə məsələdir? O saat çatdırdı, hə, gəlinin? Allah mehribancılığınızı pozmasın. Ələ salmışsan məni, hə? Mənim əsəblərimlə oynama. Əşi, deyirəm sənə işinə bilmirəm də. Atır aşağı görəm. Qopartdın ey qolumu. Deyirə hərəkət edirsən ki, elə bilmən öyə görüş şapsadan. Bir dəfə də mənim tərəfimi tutda, bir dəfə də mənə əzdədə. Nə olar ki, dünya dağılar. Nərmin, onsuz da hamıdan acıqlıyam. Hirsimi səndən çıxmayayım. Of! Əsəbləşdirmə, zəhni var of! Səndən söz soruşuram. Turalla nə danışırdınız? Sara gələndə səsimizi kəsmisiniz. Heç nə deməmişsiniz ona. Onsuz da biləcəm Nərmin bunu. De görüm, nə danışmışsınız? Biz heç nə danışmadıq. Sara səhv başa düşüb. Biz elə belə bacı qardaş özümüz üçün danışırdıq. Sən gəlini gəl düşdü üstümüzə. Nərmin, mən səni tanımıram da, hə? Tanımıram səni. Uf, bəsdir, əl çəkin də məndən. Biz dediniz, sən də gəlinin nəyimiş Allah saxlasın, ölürək xəbərçilik üçün. Sənə 100 dəfə demişəm, bu da 101. Bəsdir, bu uşaqların arasına vurma. Elə? Elə. Ay, Zöhrə zəng eləyir. Otur burada, gələrəm. Tərpinmə. Alo. Sən görərsən sonra. Göründü, mən sən başvanı oynaçıram. Olar bacı. Gəl, yalmurcan. Yaxşısan? Yaxşı deyil. Valla, o dəfə qaynanan gilin yanında mənə elədiklərindən sonra sözünüzü sənə küsmüşdüm. Amma sonra fikirləşdim, sənə haqq verdim. Onlar necə çətin ailədilər? Sən də fikir verdin. Nərmin, heç yaxşı insanlar deyildir. Mən ora qayıtmaq istəmirəm. Amma anam məcbur edilmiş. Güşəm, mən nə deyim? Ustağızım açan kimi anam başlayır ki, uşaqlarının həyatını sən dağıdırsan, qarışma. Amma... Məncə də qayıtma. Xeyr olaya, sən niyə göz görə görə əziyyət çəkməlisən ki? Gülşən, bilirəm yeri deyil, amma mən səndən bir şey istəyə bilərəm. Hə, buyur. Mən neçə gündür boynum dəhşət ağrıyır. İnarsan, nəfəs ala bilmirəm. Yəni, nə olub ki? Bilmirəm, nəsə ağrıyır. Bu, sənin baldızın var idi. Adı nə idi? Nəsə, qəribə də adı var idi. Səmayə? Hə, Səmayə. Anam demişdi ki, o xəstəxanada bilmirəm, nəsə işləyir, yadımda qalmayıb. Onun nömrəsini verə bilərsən mənə. Mən onunla danışım, görüm baxmadı, xəstəxanada işləyir, məsləhətdə həkim tanışı var. Ay, Nərmin, nə inirsən onu? Yaxşısı gir, interneti araşdır da.
baxma da, internetdən tapılan həkimdən tanış həkim eyni olmur axı. O bilər də yaxşı həkim hansıdır. Verə bilərsən nömrəsi mənə? Deyim yaz. Hə? Al, sən özün yaz istəyirsən. Ay, çox sağ ol. Mən gedim səni narahat eləyim. Sən də dincəlməm də boynumu öldürür. Gedim biraz uzanım. Çox sağ ol. Yaxşı Sara. Sənə demişdim mənə ilişmə. İndi görərsən mən sən başına oynaşacağım. Alo? Alo, salam. Sən Maya'da danışan. Bəli, kimdir ki? Mən Nərmin, Gülşənin... Gülşəngildə tanış olmuşduq. Gülşənin, Gülzar xalanın rəfiqəsinin qızı. Hə, tanıdım, yadıma düşdü. Nə lazım idi ki? Mən bir məsələ ilə bağlı səndən danışmaq istəyirdim. Nömrəvi Gülşəndən almışam. Vaxtın var səndən görüşək? Mənə? Niyə ki? Vacibdir, yəni səndən görüşüb danışmalıyam. Başa düşmədim, nə danışacaqsan mənə? Of! Turanla aramızda olanları bilirəm.